Salam hörmətli izləyicilər, xoş gördük sizləri RTV kanalında. Əziz izləyicilər, bugün biz çox gözəl və tez başa gələn, həm də faydalı bir salat hazırlayacağıq. Deməli, əziz izləyicilər, bunun üçün bizə nə lazımdır? Kökdür, kökü biz, yəni bişirməmişik, çiğ kök, belə deyək də, tərəvəz. Bunu biz Koreya sayağı törkadan, yəni sürkəşdən keçirmişik, bax belə olmalıdır. Sarımsaq bir neçə diş lazım olacaq, Holland pendiri, qarox, yəni yaşıl noxud və mayonez. Bir də təbii ki, duz istiyor zövqə görə. İndi başlayırıq bunları hazırlamağa. Deməli, əziz izləyicilər, ilk öncə kökümüzü belə çıxartdıq, elədikdən sonra biraz üzərinə duz əlavə edirik. Bax, gördüyünüz kimi duz əlavə etdik və biraz da istiot əlavə edib, bax, beləcə yaxşıca qarışdırırıq əlimizlə ki, duz buna hopsun və markovu, belə deyərdim, yumuşaltsın. Belə hər tərəfini eləyirik ki, markovu yumuşaltsın. Ondan sonra üzərinə yaşıl noxudumuzu əlavə edirik. Sarımsağı siz əzə də bilərsiniz. Biz ancaq belə bir sürkəşdən, pendir üçün olan sürkəşdən beləcə eləyirik. Onsuz da bu da, belə deyərdim, xırda edir. Baxın, beləcə edəcəkdir. Yəni, əzəndə yaxşı əzilmir, eləmir. Ona görə bax, elə belə etsək daha da yaxşıdır. Belə gördünüz əziz izləyicilər. Gördünüz, bax, beləcə xırda edir. Biz 2 diş edəcəyik buna. İki diş sarımsaq əlavə olunur. Bir də əziz izləyicilər, yadımdan çıxırdı, reseptdə var. Sadəcə qoymamışam və demədim bayaq. Göy əlavə edəcək buna. Mən kişniş əlavə edirəm. Siz istəsəz petruşka ya şüd edərsiniz. Amma buna əslində petruşka olur. Petruşka sadəcə acı olduğundan mən belə deyək də petruşka əlavə etmirəm. Ancaq kişniş əlavə edirəm. Və sürkəşdən pendirimizi beləcə keçirdirik. Beləcə sürkəşdən gördüyünüz kimi pendirimizi keçir. Pendir də 100 qram əlavə edirik. Baxın belə. İnandırım sizə, çox gözəl tam olur. Əziz izləyicilər, belə etdikdən sonra göyümüzü əlavə edirik. Qeyd elədiyim kimi mən kişniş əlavə edəcəyim. Yəni buna birəcə kişniş əlavə edirəm. Beləcə əlimizdə xırda bu şəkildə doğrayırıq. İnandırım ki, çox tez başa gəlir və belə deyərdim, 5 dəqiqəyə başa gələn salatdır, həm də az ərzaqlarla. Bax, belə. Biraz da zövqə görə duz əlavə edirik. Duzu biraz az edin, çünki
Bayaq kökə tökdük və istiotumuzu əlavə edirik və başlayırıq hazırlamağa. Deməli, əziz izləyicilər, mayonez əlavə edirik. Mayonez buna çox getmir. 1-2 qaşıq oldu, bəs. İndi baxacağıq və başlayırıq yaxşıca qarışdırmağa. Ətri inandırım sizi vurdu. Çox deyərdim, dadlı bir salatdır. Siz izləyicilər, bir damcı da əlavə edək mayonez və yaxşıca qarışdıraq. Əziz izləyicilər, baxın beləcə etdik. Artıq hazır oldu və qaba qoyub servis edə bilərik. Əziz izləyicilər, gördüyünüz kimi salatımız hazırdır, servis etdik. Bu həm faydalı, həm də az ərzaqlı bir salatdır. Dadı da ki, çox gözəl olur. Beləcə hazırlayın, inandırım sizi, çox gözəl bir salatdır. Yəni biz öyrəşmişik hər dəfə yeni ildə, nə bilim, Novruz bayramında, ad günlərində stalişni, şuba, nə bilim, digər mimozaza salatı verməkdən. Yəni bu da bir qeyri-adi bir salatdır. Bundan hazırlayın və sürənizə verin. Bu qədər. Hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza da like qoyun. Sağ olun, salamat qalın.